Yersiz ölkənin yersiz vətəndaşı Çingiz Təhməzov Fərrixoğlu 1973 təvəllüd Cəlilabad rayon sakini, birinci vətən müharibəsinin iştirakçısı. Demək olar ki, 5 il 1994-cü ildə hərbiyə getmişəm sağ sağlam. 1999-cu ildə hərbidən qayıtmışam. Rəhmətli Heydər Əliyevin 5 dənə fəxr fərman mükafatı ilə fərqlənmişəm. Və 44 günlük vətən müharibəsində bir evladım Zeynalov Coşqun Çingizoğlu ruh yüksəkliyi ilə cəsur döyüşçü olaraq Ağdamdan, Füzulidən tutmuş Qocalı, Çayı, Ta, Kəlbəcər və Şuşaya qədər Şuşada demək olar ki, kəllə beyin travması ilə 25 gün komada qalaraq müalicə olundu. O müharibədən qayıdıb gələn günündən bəri heç kim onunla maraqlanmayıb. Heç qurum, heç bir dövlət məmuru. Demək olar ki, 20 min telegrama məktub ərizələr qoymuşam. Təəssüf edirik ki, 20 min telegrama məktub ərizələrə baxan yoxdur. Və dəfələrlə qəbullarda olmuşam. Qəbullarda olmuşuq. Prokurorluğun, cənab Vilayət Eyvazovun, cənab Baş Prokurorluğun, Ədliyyə Nazirliyi, ondan sonrasına Baş Nazirliyidə, Əli Əsədovun qəbulunda. Amma təəssüf olsun ki, bir nəticə yoxdur. Yəni, belə çıxır ki, bu ölkə, xalq yəsiz, baş yəsiz qalıb. Yəsi bilinməyən bir xalqdır, qalmışıq baş yəsiz. Bu günləri mən 20 min telegrama məktub ərizələrində fəryad imdad eləmişəm. Cənab İlham Əliyev, cənab Prezident bildirib ki, qorxmayın. Siqnal verin, işarə verin, məktub atın. Prezident aparatında demək olar ki, prezident administrasiyasında dəyişiklik çoxdur. Amma cənab prezident, dayanmadan məktublarım budur. Ünvanlamışam, xeyri yoxdur. Gənə də məktublarım 20 mindən çox hələ də davam edirəm. Hələ də xeyri yoxdur ki, yoxdur. Şikayətə baxan yoxdur. Prezident administrasiyasından zəng gəldi bir xanım. Şikayətimlə bağlı. Amma o susan, bu susan. Demək olar ki, şikayətlərə baxılmır. Ağrazı içində yaşayırıq. Ondan sonrasına, nə bilim, belə, dövlət xəstəxanasında döyülmüşük, söylmüşük, təhqir olunmuşuq, hüquqlarımız pozulub, telefonumu vurub, sırfıb, sındırıblar Azadxanov Elnur, Faiq Fərid Ramil tərəfindən, Azadxanovun göstərişi ilə və gördüyüz bu mükafatları, bu medalları Azadxanov və Faiq Fərid əyğının altına atıb taftayaraq bunları gözümüzə soxmanın, onlar onsuz da ölüb. Onların qiyməti, dəyəri yoxdur. Artıq Əliyevlərin demək olar ki, hakimiyyətdə hörmətləri yoxdur. Onların onsuz da sözləri ötmür. Boş prezident dur oturub, boşuna danışır. Görürsünüz, 20 min telegrama vurmuşsunuz, sizə heç əhəmiyyət də vermir prezident. Mən buradan səslənirəm. Həmən Heydər Əliyevin qəbrinin nəhlətdədir, təqqir elədi. Heydər Əliyev ölüb, keyfiyyətini itirib deyə. Azadxanov vurdu, tapdadı medalları, mükafatları. Onu şərəflə qarşıladılar, apardılar Sumqayda. Demək olar ki, hələ də şikayətə baxan yoxdur, hələ də cibgirlər qalıb orada. Demək olar ki, vəziyyət çox ağrıcılı vəziyyətdədir. Mənim uşağım bu saat Prezident Cənab İlham Əliyevə müraciət etdi. Cənab Prezident, işsizəm, gücsüzəm, travma almışam. Gücüm yoxdur, məni işlə təmin elə, mənə 6 sot torpaq ver. 6 sot torpağa 6 min pul tələb olunur bizdən. Mən sual verirəm, nə qədər düşüncəsiz hakimiyyətdir, nə qədər düşüncəsiz məmurlarımız var, xanımlarımız var. Əgər bu insan travma alıbsa, 44 günlük vətən müharibəsində 3 canını itiribsə, bayrağın yüksəlməyi üçün, torpaq işğaldan azad olunmağı üçün. Bax, Maştağanın acılı ağrı dərmanları ilə yaşayır. Bax, travmadır. 3 dəfə özün açıb uşaq. Babacı dərmanlarla yaşayır. Bu 6000 pulu, dolları hardan gətirib versin ki, bunu 6 sot torpaq verilsin. Belə çıxır ki, deyirlər ki, prezident istəyir torpaq, 6000 pulu. Biz də o pulu alıb prezidentə verəcəyik. Onda belə çıxır ki, rüşvətin böyücü prezident İlham Əliyevdir. Rüşvətin başında duran İlham Əliyevdir. Belə çıxır da, biz prezidentə səsləndik ki, ağrazı içindir. Yoxsulluq, vəziyyətimiz pisdir. Heç öz evim yoxdur yaşamağa. Yarasız yerdə yaşayırıq. Mal tövləsində, suyun içində yaşayırıq. Divar bir-birindən aralanıb. Yarasız, ağrazılı bir yerdə. Qəzalı bir yerdə. Suyun içində yaşayırıq. Su azalanda balıq sudan çıxan kimi suyun üzündə qalır. Bax, biz də sudan çıxan balıq kimi suyun üzündə yaşayırıq. Yarasız yerdə. İki dənə vətən uğrunda müharibədə canın qoyub. Mən buradan prezidentə üst tuturam. Cənab prezident, mən uşaq böyükdəndə sən bir dənə qələm, ruska alıb uşağıma verməmsən. Təhsili ilə maraqlanmamsan. Geyimi ilə maraqlanmamsan. Sağlamlığı ilə maraqlanmamsan. Cənab prezident, o uşağı öz gücümə,
Onun bunun qapısında pox püsür ataraq böyücütmüşəm. Sənin xəbərin olmayıb harda yaşayıb. Bax gəl gör harda yaşayır mənim uşağım. Harda böyücütmüşəm. Sağlamlığı ilə xəbərin olmayıb. Sənə sağlam uşaq vermişəm. Aparmışsan müharibədə kəlləbeyin travması ilə məhv eləmişsən. İndi də baxmırsan. Verdiyin bu medal Azadxanovun ayağının altında taftanır. Bunu siz vermişsiniz. Bunu taftamış, sizi taftamış ayağının altında Azadxanov Elnur. Mənə zərər vırıblar, köynəmi zırıblar, 500 manat cibimdən pulumu götürüblər cibgirə. Taxıl satmışdım. Yoldaşım Zeynalov Yazıgül vəkil qızı. Sanki onlar məni duyanda mən, ailəndə məni xalq çıxartdı ki, söylə, özümə gələndə mən elə bildim ki, Paşinyanın vətəndaşıyam, bunlara əsir düşmüşəm. Aldım amma gördüm ki, Azərbaycan vətəndaşıyam. Hətta pasportuma baxdım. Mən haranın vətəndaşıyam? Görsətdilər ki, Azərbaycanlısa. Bəs Azərbaycanlıyamsa mən niyə vəhşi kimi dövlət xəstəxanasında rüşvət üstündə döyülməliyəm? Haqqımı tələb eləyərək. Hələ də cəzasız qalıblar. Mənim telefonum qırılıb, paltarım cırılıb, cibimdən pulum götürüb. Kim ödəyəcək mənim təzminatımı? Bəs deyirsən ki, üzrlü dövlətəm. Deyirsən ki, qanundan heç kim yuxarı ola bilməz. Bəs Azadxanov niyə qanundan aşağıdır, yuxarıdır? Niyə Faiq Fərid qanundan yuxarıdır? Cibgirlər, pozğunlar, tərbiyəsizlər, qoçular, Heydər Əliyevin qəbrini nəhlətləyib təhqir eləyənlər, İlham Əliyevi boşboğaz sanıqdıran xalqa. Bəs niyə cəzasız qalıb? Niyə sənin adiyyatı üzrə orqanların bəs şahidlərə baxmır? Niyə 20.000 telegram, niyə deputatın yanında dur Malik Həsənov? Malik Həsənov demək olar ki, Kərəm Həsənov, Cəlilabadın bütün torpaqlarını mənimsiləyiblər, özəlləşdiriblər. Necə olur bir dənə qaziyə, veterana sən bir dənə 6 sot torpaq verdirə bilmədin prezident kimi? Yəni, belə nüfuzdan düşmüşsünüz, cənab prezident, hörmətli xanım. Belə siz acizləşmişsiniz məmurların qarşısında. Məmurlarla bu xalqın qanın canını sordursan. Məmurlara verdiyin tapşırığı məmurlar bu qulaqdan alıb, bu qulaqdan ötürürlər. Sanki elə bil ki, siz bir küçə uşağısınız, bunlara tapşırıq verdiniz. Belə sıxır ki, sizin məmur qoyduğunuz məmurların qarşısında hörmətiniz yox imiş. Prezident kimi. Sizin prezident kimi sözünüz ötmür. Nə qədər özünüz deyib özünüzə şirətsiniz. Prezidentin verdiyi tapşırıq Əbəlfəzin iti qılıncı kimi kəsərli olmalıdır. Təəssüf olsun ki, Azadxanov bildirir ki, prezidentin qılıncı heç aşıq sapını da kəsmir ölkədə. Nə vaxta kimi saf xalq əziləcək. Baxın, cənab prezident, bu seçkidə gördünüz xalqın saflığın, xalqın iradəsini gördünüz sizi. Yerdə xəstə, qoca, sürünə-sürünə gəldi səs verdi sizə. Sevərək. Bəs sizin iradəniz hanı bu xalqa qarşı? Siz niyə saf iradəli olmuşsunuz, xalqa sahib çıxmışsınız? Siz an düşdünüz, Qurana əl bastınız ki. Nəyə Qurana əl bastınız? Xalqı acından öldürməyə Qurana əl bastınız mı? An desirəm ki, ay Quran, bu xalqı acından məhv edəcəm. An düşdünüz ki, Qurana əl bastınız ki. An desirəm ki, ay Quran, an desirəm ki, sənə qaziləri bir-bir yandırtdırıb məhv etdirəcəm. Buna əl bastınız mı? Seçildiniz, Allah xeyir versin. Allah sizə ömür versin, cənab prezident. Fəxrimizsiz. An düşdünüz. Hangi bir işığın, qazın, suyun limitini götürdünüz? Hangi bir yoxsul işlə təmin elədiniz? Hangi bir qanun pozan məmuru cinayət məsuliyyətinə cəlb elədiniz? Heç birisin. Nəyə an düşdünüz? Nəyə, cənab prezident? Nəyə an düşdünüz? Hanı bə xalqın yanındasınız? Hanı bə dəyişiklik olacaq? Hanı prezident admiriyasiyasında ərzələrə baxacaq? Hələ də ərzələrimiz davam edir. Hələ şikayətlərimizə baxılmır. Gələn sizi küçə uşağı kimi alladırlar. Gəlirlər yalandan xalqı alladırlar. Hə? Xalq qarşısında, xalqın gözündən pərdə sürsünüz onda belə sıxır cənab prezident. Nazirlərinizi yollayırsan, prokurorunu yollayırsan. Gedin yalandan görüşün ki, açıq siz xalqa şikayətinə baxırsınız. Gəlirlər ondan sonra sizi alladırlar. Onda belə çıxır ki, siz nüfuzdan düşmüş bir prezidentsiniz. Nüfuzdan düşmüşsünüz onda. Sözünüz ötmür onda sizin ölkədə. Bəs onda biz əzilməliyik mi? Bəs bizim təhlükəsizliyimizi kim təmin edir? Bizə kim cavabdehliyi daşıyır? Hangi qurum? Bax, ayın 5-i mən cənab baş prokurorla görüşdüm. Cənab baş prokurorluğa 6 dəfədir görüşürəm. Vilayət müəllimlə, prokurorla. Görüşürəm, ərizə verdim. Məktubları verdim. Bax, bu daha əsrlər, serokopiyaları. Verdim ki, cənab prezidentə məktubumuzu çatdır. İndi görək, cənab prezident, sizi, cənab baş prokuror, aldatacaq mı uşaq kimi? Yoxsa bizim məktubları sizə çatdıracaq? Mən xahiş edirəm, cənab prokurordan məktubumuzu alın, Kamran Əliyevdən. Məktubu alın ki, vətəndaşın prokurorun, vətəndaşın məktublarını alın və dərdimizə şərik olun. Ümid edirəm ki, cənab prezident nəzarətə götürüb təhlükəsizliyimizi təmin edəcək, qanun pozan məmurları cəzalandıracaq və mən bir dənə də
bir şey vurgulamak istəyirəm ki, bilirsiniz ki, təhsillə səhiyyə ən Azərbaycanda önəmlidir. Həm mədəniyyət inkişafını qorumaq üçün, həm də ki, gələcək əsgərlərimiz, gələcəyin anaları ibrət almalıdır, cənab prezident. Bu günləri 5 nömrəli məktəb var, 5 nömrəli Məlik Quliyev küçəsində şəhidin adını daşıyır. Şükürov Şükür, şəhidimizdir, fəxrimizdir, qurulumuzdur. Məktəb də demək olmaz, Bakı Dövlət Savxozu yararsız bir yerdir. Orada keçən illəri demək olar ki, Mir Cəfər, orada demək olar ki, az yaşlı oğlan qız dərs vaxtı lümlüt ayaq yolunda seksual yaşanırdı. Dərs vaxtı müəllim, direktor hara baxırdı? Direktor demək olar ki, Firidun Qurbanovun bibisi oğlu, dayısı oğludur. Sülh ailəsini işlə təmin edib. Bütün Azərbaycanın sərvətini ancaq Mir Cəfərə, Firidun Qurbanova baxır. Az ailələr var. Maaşa ehtiyacı olan ailələr var. Nə onlar işləmir? Texan məmurlarının ailələridir. Adları gedir, özləri işləmir. Bəs bu yoxsullar, gənclərimiz tutulur. Günü-gündən bu gənclərimiz cinayətlə tutulur. Niyə görə cinayət törədir? Maraqlanan yoxdur, niyə cinayət törətsən? Acından. Çünki gənclərimizə iş yerləri yoxdur. Gənclərimizə sosial yardım verilmir. Gənclərimizə uşaq pulu verilmir, maaş verilmir. Gənclərimiz məcburdur. Girir banka, bankda verir, məhkəməyə tuturlar, onunla da kitabın bağlayır. Bəs bu da ailə qurub yaşamalıdır. Götürürəm Cəlləbad rayonunu, demək olar Kərəm Həsənovun qohumu. Kərəm Həsənovun qohumudur. Komxoz idarəsində müdür işləyirdi. Adı səhv eləməsəm, deyərəm adında. Yəni, hərbisidir. 6 min ona maaş verilir. O demək olar ki, rüşvətlə komxozdan çıxartdırıldı, gəldi, oturdu icrada. İcrada da fəaliyyətsizdir. Bildirir ki, Füzuli icrada prezidentin zəhmət çəksin, prezidentin pul ayırsın.